Şampiyonlar hazırsınız? Ya Allah! Sürətlə! Geri qalsın Abdülxaliq. Geri qalma. Əla Muhammed. Əhsən. Gələndə yüngül gəl. Hə, özü yorma. Gələndə istirahat elə. Özün ayaqların sərbəst gedəcək. Hə, 5-dən jim. Yaxşı elə, sinə apar. Sürəti artır. Geri qalsın Abdülxaliq. Ya tıxanda zəif çıxdınız, sürətlə çıxmaq lazım uşaqlar. Əzələ gücləşməlidir ayaq əzələsi. Enerji olmalıdır. Cəld ol Abdülxaliq. Muhammed sürətlə. Gücü el Ömər. Qolları gücü ver, ayaqları gücü ver. Qolları işlət. Ömər, qolları işlət. Abdülxaliq, qolları işlət. Sürətli qaç. Zəif qaçsan. Gəl, gəl.